General Polat Həşimov. Polat Həşimov 1975-ci il yanvarın 2-sində Qəbələ rayonunun Vəndam qəsəbəsində anadan olmuşdu. Atası İsrail Həşimov metallurqist idi və Sumqayıt şəhərinin alüminium zavodunda əvvəlcə mühəndis, sonra isə növbə rəisi və sex rəisi vəzifəsində işləmişdi. Anası Səmayə Həşimova isə həmin zavodda siravi işçi olaraq işləmişdi. Polat Həşimovun babası 2-ci Dünya Müharibəsi veteranı olub, o məhz nəvəsinə Polad adını qoymuşdu. Polad Həşimov 6 aylıq olarkən ailəsi Qəbələdən Sumqayıta köçmüş və orada yaşamağa davam etmişdi. Polad Həşimov 1982-ci ildə Sumqayıt şəhərində 1-ci sinifə getmiş və 1992-ci ildə məktəbi bitirmişdi. Anası Səmayə Həşimova oğlunun hüquqşünas olmasını arzulayırdı. 1992-ci ildə Qarabağda şiddətli döyüşlərin olduğu bir dövrdə Həşimov evə gəlir və hərbiçi olduğuna qərara gəldiyini söyləyir. Anası çətin peşə olduğu üçün razılıq vermir. Atası isə buna artıq icazə vermişdi. Həmin ilin avqustunda Polad Həşimov sənədlərini Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə vermişdi. 1992-ci ildə Avqustun 1-i Bakı Ali Birləşmiş Komandalı Məktəbinə qəbul olan Həşimov 1995-ci ildə oranın motatıcı ixtisası üzrə bitirmişdi. 2020-ci ilin iyulun 12-16 baş verən döyüşləri idarə edən Polad Həşimov iyulun 14-də səhər saatlarında Tovuz istiqaməti tabeliyində olan əskərlərlə bir yerdə döyüş zamanı ön xəttdə şəhid olmuşdu. Polad Həşimovun şəhid olması sentyabr ayında 2-ci Qarabağ müharibəsinin başlanmasına aparan prosesdə mühüm rol oynamışdı. Polad Həşimov Azərbaycan Silahlı Qüvvələrinin hərbi əməliyyatı zamanı şəhid olan birinci və yeganə generaldır.